Bəs Ləman xanım, Türkiyədə də fəaliyyət göstərirsiniz, Azərbaycanda da. Nə fərqlər var ümumi bu sahədə? İnsanların müraciətindən tutmuş, yəni hansı mövzulardan tutmuş, yəni sizə daha çox hansı mövzu ilə bağlı müraciətlər olur? Belə deyək, orada Azərbaycanda daha yeni başlayıram Azərbaycanla işləməyə. Orada daha biraz uzun müddətdir artıq fəaliyyət göstərirəm. Oradakı insanlar təbii ki, psixoloji yardıma Azərbaycana nisbətən daha açıqdılar. Daha açıqdır. Bu da təbiidir, çünki onlar üçün psixologiya elmi, psixoloqa müraciət eləmək daha uzun zamandır. Belə deyək, alışdıqları bir şeydir. Bizim cəmiyyət üçün yeni bir mövzudur psixoloq yardımı. Ona görə mən insanları da qınamıram və belə hesab edirəm ki, bunun daha çox belə deyək, yayıldıqca, insanlar xəbər tutduqca daha çox müraciətlər olacaq. Amma Azərbaycanda da artıq fəaliyyətə başladıqdan sonra, Azərbaycanla əlaqələrim olduqdan sonra mən görürəm ki, əslində belə deyək, çox da insanlar buna qapalı deyillər. Hətta rayonlardan olur müraciətlər, insanlar